Bu ilin əvvəli manatın devalvasiyasından sonra əmanətlərin sığortalanması vətəndaşları narahat etməklə yanaşı iqtisadçıların da diqqət mərkəzində saxladığı mövzudur. Belə bir şəraitdə bankların üzləşdikləri risklərin qarşısının alınması üçün hansı addımlar atılmalıdır? Bu məsələləri müzakirə etmək üçün Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri, iqtisadçı ekspert Qubad İbadoğlunu proqrama dəvət etmişik. Qubad bəy, bankların bugün qarşılaşdığı problemlər nədən ibarətdir və bu risklər haqda danışmağımızı istərdik. Banklar iki qrup problemlərlə qarşılaşırlar. Bir qrup əmanətçilərlə bağlıdır, ikinci qrup isə bankların deməli, kreditlərini götürən müştərilərlə bağlıdır. Əmanətlərlə bağlı problem ondan ibarətdir ki, manatın kəskin devalvasiyasından sonra ölkədə artıq yeni bir iqtisadi və maliyyə mühiti yarandı və Azərbaycan vətəndaşları Azərbaycan manatına etibar azaldığına görə öz vəsaitlərini, banklarda olan yığımlarını başladılar dollara çevirməyə və son statistik məlumatlara görə Azərbaycanda dolların olan əmanətlər ümumi əmanətlərdə 70% təşkil edir. Bir il bundan əvvəlki göstərici 50,4% idi. Yəni, kifayət qədər ciddi şəkildə dolların olan əmanətlərinin payının yüksəlməsi müşahidə olunur. Və təbii ki, bu müəyyən çətinliklər yaradır bankların özünün yığdıqları vəsaiti idarə etməsi ilə bağlı. Çünki onlar dollarla vəsait yığanda təbii ki, dollarla da kredit verməkdə maraqlı olacaqlar. Amma bu günləri Azərbaycan vətəndaşları və yaxud da hansısa bir iş adamları dollarla kredit götürməkdə maraqlı deyillər. Çünki bildiyiniz kimi dolların məzənnəsi getdikcə möhkəmlənir. O baxımdan da manatla kredit verməyə, götürməyə üstünlük verirlər. İkinci bir problem ondan ibarətdir ki, manatla və yaxud da dollarla olmasından asılı olmayaraq bizim deməli, təhlükəli və eyni zamanda problemli kreditlərimizin payı ümumi kredit portfelində artır. Yəni, bu artıq 1,2 milyard manatdan yuxarıdır. Üçüncü istiqamətdə problemlər deməli, bankların borçları ilə bağlıdır və son məlumatlara görə ümumiyyətlə Azərbaycan banklarının 6,4 milyard manat xaricdə borçları var ki, bu da onun öhdəliklərinin 22%-ni təşkil edir. Yəni, problemlərin belə çox olması, eyni zamanda deyək ki, bunun həlli istiqamətində yeni təşəbbüslərə ehtiyac yaradır. Sizcə bu problemlərin həlli üçün hansı addımlar atılmalıdır? Elə mən hesab edirəm ki, o problemlərdən çıxış eləyərək bir neçə vacib təxirə salınmaz tədbirlər həyata keçirilməlidir. Birinci, ondan ibarətdir ki, kreditlərin probleminin artması və onun ümumi kredit portfelində payının yüksəlməsi hesab edirəm ki, bankların müflisləşmə riskini çoxaldır. Ona görə ilk növbədə kreditli problemlərin həlli ilə bağlı bir agentlik yaradılmalıdır və belə bir agentlik Mərkəz Bankinin nəzdində də yaradıla bilər. Və bunun bir deyək ki, xüsusi nümunəsini biz Beynəlxalq Bankin özəlləşdirməsində də görürük və Beynəlxalq Bankin problemli kreditlərinin həlli ilə bağlı bilirsiniz ki, yeni bir agent seçilibdir ki, onlar bundan məşğul olacaqlar. Amma bu yalnız Beynəlxalq Bankin problemi deyil, bütün ölkə bank sisteminin problemidir. İkinci mənim təklifim ondan ibarətdir ki, Azərbaycanın banklarla vətəndaşlar arasında kifayət qədər artıq münasibətlər gərginləşməkdədir. Çünki eyni zamanda şirkətlər arasında. Və ona görə də hesab edirəm ki, məhz investisiyalar üzrə, eyni zamanda kreditlər üzrə bir ambusman institusu yaradılmalıdır ki, onlar da deyək ki, bu şikayətlərlə bağlı, bu müraciətlərlə bağlı iş apara bilsin və onları yığıb sistemləşdirə bilsin və onun nəticəsində də bankların bu problemi həllinə yardımcı ola bilərlər. Üçüncü mənim təklifim ondan ibarətdir ki, necə ki, şirkətlərin müflis olması haqqında qanun var, digər ölkələrdə də eyni zamanda fiziki şəxslərin, vətəndaşların da müflis olması haqqında qanun var. Bilirsiniz, Azərbaycan vətəndaşlarının bir çoxu bu devalvasiyadan sonra vəsaitləri qaytarmaq iqtidarında deyil və onların gəlirləri xərclərini ödəmir və belə halda həmin vətəndaşları əlavə cərimələrlə, kreditlərin faiz dərəcələrini yüksəltməklə və yaxud da digər istiqamətlərdə belə əlavə icafi xərclərlə yükləməyə dəymir. Ona görə də hesab edirəm ki, o vətəndaşlar ki, bu günləri kreditləri qaytara bilmirlər, həqiqətən onların gəlirləri xərclərini deyə bilmir, onlar özləri məhkəməyə müraciət eləyib, məhkəmə yolu ilə deyək ki, özlərini müflis elan eləyə bilərlər və müəyyən müddət götürə bilərlər. Amma bunun üçün Azərbaycanda xüsusi olaraq qanunvericilikdə müvafiq dəyişikliklər edilməlidir. Təbii ki, bu ərəfədə əmanətlərin sığorta fondunun üzərində böyük bir iş düşür, çünki artıq son həftələrdə bir neçə ciddi hadisələr baş verdi, bir bank bağlandı, digər banka inzibatçı təyin olundu, Beynəlxalq Bank özəlləşdirməyə açıldı. Yəni, bütün bunlar onu göstərir ki, Azərbaycanda həqiqətən də bank sistemi ilə bağlı gedən proseslər onun sosial təsirlərini azaltmaq üçün mütləq dövlət orqanlarının diqqətində olmalıdır və xüsusi böyük məsuliyyət Mərkəz Bankı ilə əmanətlərin sığorta fondunun üzərinə düşür. Çünki hal-hazırda bankların aktivlərinin azalması prosesi gedir və 6 aylıq yekunları açıqlayan bankların göstəriciləri bu istiqamətdə artıq ciddi deyək ki,
mənfi tendensiyaların mövcudluğunu təsdiq edir. Və digər bir problem də ondan ibarətdir ki, beynəlxalq reyting agentləri bizim bankların reytingini getdikcə aşağı salırlar və bu da onların xarici bazarlara çıxıb oradan vəsait cəlb etmək imkanları məhdudlaşdırır. Qubat bəy, siz sosial şəbəkələrdə bölüşdüyünüz, paylaşdığınız bir yazıda qeyd etmişsiniz ki, Azərbaycanda böyük özəlləşdirmə prosesi başlaya bilər. Bu nə deməkdir və bu proses necə gedə bilər? Siz əvvəla bu zərurət nədən irəli gəlir, onu mən sizə izah edeyim. Bugünləri Azərbaycan dövlət büdcəsinin 6 aylıq yekunları ortalıqdadır və məlum olur ki, dövlət büdcəsinin gəlirləri 7,8 milyard olubdur, xərcləri isə 8,6 milyard olubdur. Və bu 6 aylıq icranın nəticələridir. 6 ay ərzində 770 milyon manatda kəsir yaranıbdır. Baxmayaraq ki, xərcləri biz 85% icra eləmişik. Və bu günləri gedən proseslər onu göstərir ki, ilin sonuna yəqin ki, Azərbaycan dövlət büdcəsinin kəsiri ən azı 1,5 milyarddan yuxarı olacaq. Ola bilər ki, bu 3 milyarda kimi çox qalxa bilsin. Çünki dövlət neft fondundan dövlət büdcəsinə köçürmələrində əvvəlki həcmdə saxlamaq mümkün olmayacaq. Və Azərbaycanın mövcud qanunvericiliyinə görə bu balansdakı kəsiri iki mənbədən maliyyələşdirmək olur. Biri vahid xəzinə hesabının qalığından, artıq qalığı biz istifadə eləmişik, bir də ki, özəlləşmədən daxil edilən gəlirlərdən. Başqa bir üçüncü mənbədə var, qiymətli kağızlardan gələn gəlirlər. Təəssüf olsun ki, qiymətli kağızlardan biz əlavə vəsait cəlb eləmək imkanlarımız məhduddur. Buna görə özəlləşmədən gələn gəlirlər Azərbaycanın dövlət büdcəsinin kəsirini maliyyələşdirməsi üçün bir mənbə ola bilər. Və bir səbəb bundan ibarətdir. İkinci səbəb də ondan ibarətdir ki, dövlət şirkətlərinin böyük əksəriyyəti bu dəqiqə yaxşı idarə olunmur. Yəni, pis idarəçiliyin əsas səbəblərindən biri də mülkiyyət münasibətlərindən bağlıdır. Məsələn, götürək Azərenerjini, kifayət qədər böyük xaricə borcları var və eyni zamanda daxildə neft şirkətindən aldığı qazın yanacaq kimi istifadə elədiyi materialın pulunu vaxtı-vaxtında ödəyə bilmir. Debitor borcları var, eyni zamanda dövlət büdcəsi qarşısında vergi borcları var. Bu özəlləşdirmə həm də onların borclarının, problemli borclarının həll edilməsinə yardım ola bilər. Təbii ki, özəlləşdirmə şəffaf həyata keçirilərsə, özəlləşdirmədə xarici investorların iştirakına şərait yaradılarsa və bu son nəticədə Azərbaycanda investisiya mühitinin də yaxşılaşmasına xidmət edə bilər. Amma söhbət yalnız Azərenerjidən getmir, belə şirkətlərin sayı kifayət qədərdir. Bizim iri vergi ödəyicilərimiz son illər dövlət büdcəsinə çox az miqdarda demək vergilər ödəyirlər və əsas yük də belə olanda düşür. Son nəticədə kiçik və orta sahibkarın çiyninə və onlar da bu yükü həqiqətən davam etdirə bilməyəcəklər. Ona görə hesab edirəm ki, dövlət müəssisələrinin sağlamlaşdırılmasında özəlləşdirmə bir vasitə kimi istifadə oluna bilər. Hətta bu, Azərbaycan dövlət neft şirkəti səviyyəsində də mümkündür. Amma ondan əvvəl bilirsiniz ki, Azərtelekom var və eyni zamanda Aztelekomun özəlləşdirməsindən söhbət gedə bilər. Ondan əvvəl Azərenerjinin, sonra Xəzər dəniz gəmiçiliyinin, yəni belə şirkətləri həqiqətən özəlləşdirməyə hazırlayıb, fərdi və eyni zamanda məqsədli investisiya layihələri ilə üzrə özəlləşdirməni həyata keçirməklə iqtisadiyyatdakı mövcud problemlərin həllinə töhfə vermək mümkündür. Siz son təhlillərinizdə eyni zamanda dövlətin maliyyə imkanlarının da zəiflədiyini qeyd etmişsiniz. Bu haqda danışmanızı istərdik. Bunun təsirləri, nəticələri nədən ibarətdir? Əvvəla, mən nəyi demək istəyirdim? Dövlətin maliyyə imkanlarının zəifləməsi bilirsiniz ki, dünya bazarındakı neftin qiymətinin ucuzlaşması ilə bağlıdır. Amma bu yeganə səbəb deyil. Azərbaycanda eyni zamanda neft hasilatı aşağı düşür. Başqa bir səbəb də ondan ibarətdir ki, neftin hasilat xərcləri getdikcə artır. Və bu son nəticədə bizim neftdən daxil olan valyuta gəlirlərimizin azalmasına gətirib çıxarır. Məsələn, biz götürsək, deyək ki, dövlət neft fondunun bu ilin 6 ay üzrə yekunlarına məlum olacaq ki, dövlət neft fondu qarşısına qoyduğu büdcənin 40%-ni yığa bilibdir. Yəni 6 ayda 50%-ni yığ, 40%-ni yığa bilibdir. O il ərzində ən yaxşı halda onda 80%-ni icra edə biləcək. Və eyni zamanda eyni problem dövlət büdcəsində də var. Əvvəlki kimi maliyyə imkanlarımız genişdir, əvvəlki kimi böyük neft pulları Azərbaycana gəlmir. Deməli, yeni maliyyə və davamlı maliyyə qaynaqlarına ehtiyac lazımdır. Və bu yeni davamlı maliyyə qaynaqları da qeyri neft sektorunda mümkün ola bilər. Təəssüflər olsun ki, qeyri neft sektorunun inkişafı üçün də bizdə əlverişli sahibkarlıq və investisiya mühiti olmadığından onlar da bu prosesə ciddi şəkildə töhfə verə bilmirlər. İndi iki dövrdə, yəni bizim yaxın dövr üçün böyük öhdəliklərimiz var. Məsələn, dövlət büdcəsi özü bir şişirdilmiş büdcədir. Büdcənin xərclərinin 52% 6 ayın yekunlarına görə cari xərclərə gedib, yəni əmək haqqına gedibdir, pensiyalara gedib, təqaüdlərə gedibdir. Cari xərcləri ödəmək üçün bizə haradasa 10 milyard pul lazımdır. Amma biz qeyri neft sektorundan 10 milyard yığa bilmirik. Qeyri neft sektorundan ən yaxşı halda 6 milyard, 7 milyard pul gəlir.
Deməli, biz elə bir büdcə formalaşdırmalıyıq ki, ən azı bizim qeyri-neft sektoruna daxil olan vəsaitimiz bizim cari xərclərimizi maliyyələşdirə bilsin. Və onun üçün də həqiqətən dövlət maliyyə sistemində də islahatlara geniş yer verilməlidir. Və mən isə biləm ki, dövlət neft fondunun idarə edilməsi də təkmilləşdirilməlidir. Onun vəsaitlərinin idarə edilməsində fiskal qaydalar tətbiq olunmalıdır. Bugünləri dövlət neft fondunun əldə etdiyi vəsaitləri hara nə qədər xərcləməklə bağlı heç bir qayda, heç bir qərar yoxdur. Yəni, bu elə bir ki, bir siyasi qərardır ki, bu qədər büdcəyə keçirək, bu qədər deyək ki, bizim strateji layihələrimizə bunu sərf eləyək və bu həqiqətən dövlətin maliyyə imkanlarının zəiflədiyi bir vəziyyətdə rasional büdcənin formalaşdırılması və dövlətin maliyyə vəsaitlərindən daha optimal istifadə edilməsini zərur eləyir. Qubat bəy, və bir sual da vermək istəyirəm. Bugünlər qlobal səviyyədə, beynəlxalq səviyyədə iqtisadçılar Tehranla nüvə razılaşmasından sonra İran neftinin dünya bazarlarına qayıtması perspektivlərini çox geniş müzakirə edirlər. Bu prosesin Azərbaycana təsirləri nə ola bilər? Əvvəla, təsirləri bir neçə istiqamətdə ola bilər. Yəni, bir istiqamət ondan ibarətdir ki, dünya bazarındakı qiymət dəyişikliyinə gətirib çıxaracaq, qiymətlərin azalmağa doğru dəyişməsi, son nəticədə Azərbaycanın valyuta gəlirlərinin aşağı düşməsini şərtləndirəcək. Amma dünya bazarında neftin ucuzlaşmasının yeganə səbəbi mən İranla bağlamıram. Çünki elə bizim özümüzün yaşadığımız Birləşmiş Ştatlarda artıq hər il demək olar ki, neft ixalı aşağı düşür. Çünki bu ölkədə yeni texnologiyalar tətbiq olunur, alternativ enerji mənbələrinə çıxış imkanları getsə genişlənir. Yəni, dünya iqtisadiyyatı belə deyək ki, əvvəlki qədər neftə tələbatı yoxdur və son məlumatlara görə dünya bazarında ən azı hər gün 1,5 milyard barrel demək olar ki, təklif tələbi üstələyir. Və bu bütövlükdə qlobal səviyyədə neft ixrac edən ölkələrə təsir içərisində Azərbaycanın da bir təsir olduğunu deməyə əsas verir. Amma İran bizim qonşu ölkədir, yeni açılacaq bazarlar olacaq və bir neçə illik sanksiyalardan sonra görürsünüz ki, Avropanın da marağı artıbdır və bu regionda investisiyaların bir növ İrana axmasına şərait yarada bilər və Azərbaycan bu prosesdən kənara qalması hesab edirəm ki, onun nə strateji maraqlarına, nə iqtisadi mənafiələrinə uyğundur. Digər bir tərəfdən hesab edirəm ki, İranın iqtisadiyyatına qoyulan sanksiyaların aradan qaldırılması İran iqtisadiyyatının güclənməsinə və eyni zamanda bilirsiniz ki, İranla Ermənistan arasındakı investisiya əməkdaşlığının xarici ticarət əlaqələrinin daha da genişlənməsinə gətirib çıxaracaq və bu da Azərbaycanın maraqlarına uyğun deyil. Və bu baxımdan başqa bir səbəb də mən deyə bilərəm ki, İran iqtisadiyyatının güclənməsi, İranın maliyyə imkanlarının artması İran daxili həm də represiyaların güclənməsinə gətirib çıxara bilər ki, bu da orada yaşayan Azərbaycanlıların hüquqlarının pozulması istiqamətində İran rejiminin imkanlarının genişlənməsi deməkdir. Çox sağ olun, Qubat bəy. Təşəkkür edirəm müsahibəyə görə. Təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun, Dişat xanım. Sağ olun.